Yazıqdılar insanlar valla. Çünki vaxtilə deyirdim, mən oxuyuram da, nə olur, toylarda gedirəm, oxuyuram. Mahnılarınıza bayağı deyiləndə sizə necə təsir edir? Bir dəfə kimsə yazmışdı ki, bu da gəldi, adam oldu. Bu yazanlar olur ki, özündən razıdır ki, xana. Bəzi insanlar var ki, ola bilər ki, bu şəkildə alındıra bilmirlər, qalmaqala əl atırlar. Hədiyyə vermişəm, onun adı burada qazanıb, amma dəyərini verməyib, nankörlük edib. Hələ sözü mən tam başa düşməmişəm. Salam, hər vaxtınız xeyir olsun. Ulduzlu Saat izləyirsiniz. Bugünkü qonağımız müğənni, söz yazarı, bəstəkar və rejissor Talib Taledi. Xoş gəlmisiniz Talib bəy. Təşəkkür edirəm. Necəsiz? Çox sağ olun dəvətə görə. Şükür Allah, yaxşıyıq. Necəsiz? Yaxşı, təşəkkür edirəm. Bir müddət sükutdan sonra yaradıcılığımın 3-cü dönəmində çox yaxında start verirəm. Bu zamana qədər mahnılarıma və mənə dəyər verən hər kəsə ürəkdən təşəkkür edirəm. Bir neçə ay əvvəl belə bir paylaşım etmişdiniz. Yaradıcılığın 3-cü dönəmi nə deməkdir? Bu barədə biraz açıqlama verərdiniz və o sükutun səbəbi nə idi? Belə deyək də, bir müddət götürsək, neçənci ildən bəri başlamışam fəaliyyət 2000-ci illərin əvvəllərindən. Biraz uğurlu, uğursuz işlər olub, fəaliyyət göstərmişəm və insan bəzən birazca yorğunçuluq mu deyək, nəsə biraz rahatlaşmaq istəyirsən, biraz həyatın dadını çıxartmaq, biraz yaşamaq, özümə vaxt ayırmaq, doğmalara, əzizlərə, ailəyə vaxt ayırmaq elə bir həvəs gəlir. Amma onun ardınca yeni bir iş planı, iş layihələr eləmək istəyirəm. Başlanğıcında biraz düz getməyən bəzi şeylər oldu. Biraz səs tellərim zədələnmişdi. Xəstə halda toylarda canlı çox ifa eləmişdim. Səs tellərimdə zədələnmə var idi. Ona görə tam elə startı tam verə bilmədi. Biraz gecikdi. Şükür hər şey qaydasında hər şey yaxşıdır. Həkim məsləhət görmüş ki, bir müddət istirahət vermək lazımdır ki, yenidən biraz həm də puxtaləşmə elədik. Daimi gələk səs üzərində işləyəsən, vokal dərsləri aldım. Artıq başlayırıq yavaş-yavaş. Gələn həftədən yeni musiqilər təqdim olunacaq. Amma mən deməzdim ki, heç bir iş görməmisiniz. Çünki siz aparıcı kimi də fəaliyyətə başladınız YouTube kanalınızda. Bu da o startın bir hissəsi idi, ya necə? Ola bilər bir hissəsi demək olar. Orada mütəmadi həftəlik canlı akustik ifalar təqdim olunmalıdır. Ona görə də baxdım hələ ki, istədiyim kimi qaydasında olmalıdır ki, gələn bütün səs yerində olsun. O proyekt davam edəcək. Elə o, bəli, bir hissəsi. Həftəlik yox, ayda bir dəfə yayma olacaq. Ayda bir dəfə? Bir ya iki ola bilər. Həyatınızda elə bir məqam olubmu ki, musiqini buraxıb tamamilə başqa işlə məşğul olacağam demisiniz? Tamamilə yox, amma elə məqamlar olub. Başqa var müəyyən məşğul olduğum işlər. Elə məqamlar olub, amma tam olaraq musiqini heç vaxt buraxmaq fikrim, heç vaxt deməyək ki, yəni tam fikrim yoxdur. Amma ola bilər birazca səbkini dəyişək, məsələn üçün konsertlərlə gələcəkdə yetərlənib çox toylara çox getməmək gələcəkdə ola bilər. Amma elə dönəmlər olub bəli. Amma tam uzaqlaşmaq yox. Karyeranızda bunu etməsəydim, bəlkə də hər şey daha fərqli ola bilərdi dediyiniz bir an olub. Bəli olub. Həmişə nəticə çıxartmaq lazımdır həyatda belədir, karyerada ümumiyyətlə. Hər bir sahədə elədir ki, gərək etdiyin səhvlərdən və yaxud da uğurlardan, uğursuzluqlardan nəticə çıxardasan, dərs çıxardasan. Mən, məsəl üçün, indiki gənclər, başlamaq istəyən gənclər görəndə tövsiyə edirəm ki, hazırlıqlı gəlin ilk öncə. Mən vaxtilə daha hazırlaşıb gəlsəydim, səs musiqinin digər tərəflərini biraz çox da böyük vaxt almır. Əslində, bir ilə, bəlkə az vaxtda da xeyli irəliləyiş əldə eləmək olar ki, o hazırlığı görüb sonra sənətə başlamaq daha rahat olur. Hazırlıq deyəndə belə deyək də, biri var ki, yoxsa? yəni bıçağı itiləmək var ki, bir də var kütüb bıçaqla nələrsə kəsmək istəyir, bir də var itilənmiş vəziyyətdə o şəkildə. Hazırlıq əlbəttə odur ki, bu işlə məşğul olursansa, birazca o texnikanı bilmək lazımdır. Bəxtiyar filmi yadıma düşdü. O vaxtı mən o filmi başa düşmürdüm ki, bu normal oxuyur da, onu niyə sonra orada müəllimi gəlir, hazırlaşdırır. Düzgün nəfəs texnikası olmayanda, boğazda oxuyanda, uzun müddət oxuyanda, bax gəlir səs tellər başlayır zədələnməyə.
Bu düzgün texnikanı mən hələ indi tam kəşf edirəm ki, vaxtilə deyirdim, mən oxuyuram da, nə olur, toylarda gedirəm, oxuyuram. Deməli, xəstə vaxtı, biraz səs yerində olmayanda, səhv texnikanı oxuyanda səslər zədələnə bilir. Vaxtilə mən sonra gəldim, gördüm, studiyaya girəm, görürəm, ürəyim istəyən kimi oxuya bilmirəm, ürəyim istəyən şeylər vermirəm, ona görə saxlayırdım. Bəli, elə bir məqamlar olub ki, gərək vaxtında biraz başqa cür gələrdim. Yenə də heç vaxt gec deyildi. Yenə də bu şəkildə yeni bir mərhələdə belə davam edəcəyik. Musiqi təhsili almaq fikriniz var? Bilirsiniz, musiqi təhsili almaq, ümumiyyətlə, o musiqi təhsili almamış da, indiki dönəmlədir ki, çox geniş informasiya mənbələri var. Vaxtilə bunlar yox idi, bunları bilmirdik da. Yəni də informasiya alırsan, nə istəyirsən öyrənmək olur, məlumat danırsan və ona görə də yəni sırf gedib musiqi təhsili almağa ehtiyac yoxdur. Müəyyən bir yol göstərən, bir istiqamət verən müəyyən müəllim olsa, yəni yetərli ola bilər. Amma əlbəttə musiqi təhsili olmağı daha yaxşıdır. Bundan sonra xeyr, yəni durum mən gedim hansı təhsil alım, buna ehtiyac da yoxdur. Amma mütəmadi gərək üzərində işləyəsən və düzgün işləməyin qaydasını bilmək lazımdır. Mahnılarınız YouTube-da milyonlarla baxış yığır. Məlum məsələdir ki, bizdə şou biznesdə qalmaqallı, səs-küylü bir mühitdir və siz bu mühitdən kənarda qalmağı, yəni özünüzü təcrid etməyi bacarmısınız. Bəs bu qədər sakit qalıb, bu qədər populyar olmağın sirri nədədir? Nə bilim, nələrsə xoşlarına gəlir ki, qulaq asırlar da. Mən deyəm ki, onun bir sirri var. Əslində burada bir sirr yoxdur. Sadəcə olaraq insanlara xoş gələ bilən musiqilər müəyyən dönəmlər, əslində dönəm-dönəm dəyişə bilir. Bəzən zamanın nəbzinə uyğun, bəzən özümüz də bilməyərəkdən, bilmədən o ərsəyə gəldi. Mən YouTube-da mahnıları yerləşdirməyə başlayanda heç düşünmürdüm ki, fikirləşmirdim ki, bu qədər sonradan çox izləmələr olar. Onu da ehtiyac da görməmişəm ki, qalmaqal və yaxud digər məsələlər. Bəzi insanlar var ki, ola bilər ki, bu şəkildə alındıra bilmirlər, qalmaqala əl atırlar bilərəkdən. Bəzən elə olur, insanlar var xarakterlər ki, bilmərəkdən də ola bilir elə şeylər ki, kiməsə bir cavab verir, kimsə atmaca. Mənə də qarşı bir o qədər, yəni deyəm ki, belə qərəzli bir şeylər də görəndə də onu normal qarşılayıb, səmimi şəkildə, rahat şəkildə, təmkinli şəkildə qarşılamağa çalışmışam. Ona görə də qalmaqallarla elə çox rastlaşmamışam. Bəs YouTube-da gələn şərhləri oxuyursunuz? Yox, əvvəllər oxuyurdum. İndi ümumiyyətlə şərh oxumağı tamam az-az, bəzən olur qısa bir ilk yazılan rəylərə baxıram biraz. Amma çox elə vaxtım da olmur. Həm də ki, çox qəribə insan psixologiyasında hamımızda elə bir şey var ki, 100 dənə yaxşı bir rəy görüb, içində bir dənə, iki dənə mənfi bir şey görəndə əhval-ruhiyyəmizə təsir edir. Elə insanlar var, onlar zövq alırlar mənfi bir rəy yazmaqdan və yaxud da kimisə əziyyətini və yaxud ümumiyyətlə hər bir küçümsəməkdən elə bir özünü rahatlandırırlar. O baxımdan çox da baxmıram rəylərə. Rəylər içərisində sizi ən çox güldürən və əsəbləşdirən hansı rəy olub? Çoxdan olub, bir dəfə kimsə yazmış ki, bu da gəldi, adam oldu. Mən güldüm, mən biraz əsəb də deyəndə, biraz güldüm ki, yəni, nə biləm, bu vaxtda belə şeylər haqqında çox danışmaq olar da. Yəni, o insanların daxil aləmindən yazıqdılar insanlar, valla. Çünki, yəni, o elə bir şərhin bir düşünmək, nə demək istəyir, yəni, həyatda, yəni, özü bəlkə də bütün diqqətini, zövqünü elə bir şeyini alan insanlar, dopaminora xərcləyən insanlardan nə gözləyirsən? Deyir, mahnı bəstəkarın, həm də müğənninin övladı kimidir. Bəs sizin mahnılarınıza bayağı deyiləndə sizə necə təsir edir? Bayağı əvvəllər olub elə bir şeylər. Neçə illərdə elə bir şey eşitmirəm artıq. Bu da onu göstərir ki, mən nəticə çıxardıb müxtələşməyə çalışıram. Hətta mənim keçmişdə olan elə mahnılarım var ki, qulaq asanda indi deyirəm, bəli. Bayaqlı bilsinələrdən nasıldır. Sözlərim də olmayıb, musiqilərim də olmayıb. Yanaşmada, aranjmanda mı, o da səriştəsizlikdən irəli gəlir. İndi də baxanda görürəm ki, musiqinin içində olduqca, çatışmazlıqlar var idi. Var qərəzli şəkildə demək, var tənqid eləmək. Müəyyən tənqid, normal tənqidlərə mən həmişə
Hansı təmkinlə mahnınızı yanaşmışam. özünüz baxıb deyirsiniz ki, hə bu zəif olub? Birinci mərhələsində var idi musiqilər, heç onlar da çox da populyar olmayıb, ərsəyə də gəlməyib, heç adında yəni var, tək bir dənə deyil. Heç olubmu ki, hansısa mahnınızı kiməsə vermisiniz, sonra peşman olmusunuz? Ki, kaş ona verməzdim bu mahnını. Olub. Deyəcəksiniz. Yox. Amma o zaman mahnı ifa edəcəm. Siz ifa edəcəksiniz yaxın vaxtlarda. Akustik versiyada canlı verilişir. Siz nə ifanı bəyənməmişdiniz, yoxsa dediniz ki, heyf əməyimə ki, dəyməzdi? Dəyməzdi. O insanın əmək itirməyi, başa düşməməyi, o şəkildə, ona görə. O vaxtlar bilirsiniz, dəbdəyinin indi məlumatsızam. Orta məktəblər 11-ci sinif şagirdləri buraxılış mahnıları yazdırırdılar. O vaxtlar belə bir ifadələr eşidirdik. Talib Talihinin studiyasında yazdırdıq. Hətta kimiləri pulsuz, kimilərinə yaxşı endirimlər etmişdiniz. Mən bunu təbii ki, belə ürəklə deyirəm, eşitdiyimə görə. Bəs müğənnilərdən kimsə olub ona hədiyyə vermisiniz mahnı? Yoxsa bu ancaq olub elə bayaq dediyim məsələ, onu çox dərinə getmək istəmirəm. Bayaq dediyim bu məsələ ki, olub hədiyyə vermişəm, onunla da uğurda qazanıb, amma dəyərini verməyib, nankorluq eləyib. Aydındır. Bir neçə il əvvəl efirlərdən birində Vəfa Şərifova belə bir söz işlətmişdi ki, Talib Talih heç kimə mahnı hədiyyə vermir, mahnılarını çox sevir, əzizləyir ki, 5000-ə satır mahnılarını. Lap əvvəllər olub ki, məsələ hədiyyə vermişəm. Amma sonraki dönəmlərdə yox, artıq biraz ciddi yanaşdım bu işlərə ki, yaxşı mahnı istəyirsinizsə, hə. Amma sonraki dönəmdə ümumiyyətlə mahnı satmıram. Çünki əvvəlki qədər də çox mahnı yazam tez, ona da vaxtım olmur. Biraz ona konsentrasiya tələb olunur. İndi səfərlər, yol, nə bilim, toylar, oran və o qədər də mahnı yazmağa bəlkə də vaxt qalmır deyə onu özüm üçün saxlayıram. Hərdən bir nadir hallarda ola bilər, amma o barədə çox düşünmürəm ki, mahnı satım. Yəni istəyənlər çoxdur. Var belə musiqilər ki, görəm ki, öz ifama uyğun deyil. Hə, kiməsə təqdim edib verərik. Əlbəttə ödənişində gedirlər orada pul Ödəniş artırılır. pul qazanırlar, niyə də yox? Əlbəttə. Ödənişi artırmısınız yoxsa elə? Mahnıdan asılıdır. Elə mahnı ola bilər ki, mən ona qiymətini elə qoyaram, mən ürəyin istəyər. Çünki gedib o bir mahnıdan o qədər uğur qazanıb, ondan 2 toydan və yaxud 1 toydan o pulunu götürəcəksə, niyə də o pulu verməz? Haqqınızda ağır təbiətli, məsafəli, özündən razı kimi belə danışılır. Bəs Talib Talih ailədə və dostları arasında necə biridir? Elə özünüzdən işləyir. Kənardan göründüyü qədər də yox. Deyil. Əlbəttə, mən zarafat eləməyi, şənlənməyi xoşlayan adamam. Amma lazımsız yerdə çox da danışmıram deyə biraz sakit durduğuma görə belə insanlar deyir ki, xana özündən razı. Mən bilmirəm, özümdən nə qədər narazı olum ki, narazı olduğumuz vaxtlar da olur. Bəzən sakit dayanmaq bəzi insanlarda qıcıq oyada bilir, bəlirsiz vəziyyət, başa düşə bilmirlər ki, insan nə fikirləşir, nədir. Həmin vaxtda onlar da pis insanlar pis səmtə yozur, pis negativ insanlar. Bəzən sadəcə olaraq elə verilmiş olur, haradasa dayanıb, sadəcə olaraq dinləyirəm. Bunu da yozanlar olur ki, özündən razıdır. Nə bilim, iki xana. Hələ sözü mən tam başa düşməmişəm. İnsanlarda ən çox dəyər verdiyiniz və heç vaxt bağışlamayacağınız xüsusiyyət hansıdır? Bilirsiniz, dəyişən bir şeylərdir, mücərrət məsələlərdir. Ən çox dəyər verdiyim səmimiyyət. Səmimiyyət bilirsiniz nədir? Səmimiyyət, çox vaxt insanlar səmimiyyətin gülərüzlü olduğunu fikirləşirlər. Əslində, hər insan özünə gülməklə qeyri-səmimiyyətin böyüyülə çox vaxt hər yalançı gülüşlər, yalançı jestlər. Səmimiyyətə fikir verirəm, insan olduğu kimi gərək. Düz, neynəsək də həyatı tam samimi ola bilmirik. Amma ümumi ona səmimiyyətə dəyər verirəm. Bir də bağışlamadığımız bilirsiniz nələr var. Ən çox. Hər kəs həyatda nələrsə əldə eləməyə çalışır. Hər kəsə lazımdır bir şey əldə eləsin, bir uğur, qazanc, pul. Və o yolu gedəndə ki, sən orada elə bir insan var ki, görürsən bunun xislətində hər şeyini qurban verər, xırda bir nədən xeyir götürsün deyə. Əlbəttə, yenə də pişik kimi açıq şəkildə, yəni mən bunu qazanıram, bunu eləyirəm, başqa şey. Bir də o sinsiz deyirlər də, fırıldaq gələm, elə şey. Yeni insanlar istər-istəməz istifadə edən, hər şeydən bir məqsəd güdən elə insanlardan istər-istəməz artıq uzaqlaşıram. İnsanlar tanıya bilirsiniz? Heç kəs tam tanıya bilmir, amma o barədə çoxlarından yaxşıyam. Dərs götürmüsünüz ya da? Əlbəttə, dərs götürürəm, tanıyam.
Yanıldığım hallar da olur, amma yox. 90%, 99%, bəlkə də çox faiz tanıya bilirəm. Bir vaxt demişdiniz ki, qorxuram ki, iş sevgim ailə sevgimi üstələyər. İş sevgisi ailə sevgisini üstələyə bilir. Biraz iş sevgim çox kənara düşmüşdü, ona görə balans saxlamaq lazımdır. Balansda olanda hər şey qaydasında olur. Normadan artıq sevgi hər kəsə göstərsən, övladına da belə, hər bir şeyə, bu artıq onun demək, balans pozulur. Sevgin dəyəri də qalmır. Hər şeyi balansda saxlayanda, iş varsa istirahət də var. Hətta bütün günü evdə olsan, övladların, ailənin qayğı göstərsən belə, onda artıq onun maraqlı dəyəri də qalmayacaq. Çünki hər şey balansda olmalıdır. Cəmiyyətimiz üçün gec sayılan bir yaşda ailə qurdunuz. Gec yaşda ailə qurmağın yaxşı və pis tərəflərini bizə deyərdiniz. Örnək kimi demək istəmirəm gec yaşda. Mən bəzən taleyim qismətim belə gətirdi. Elə niyyətim yox idi. Valideynlərim həyatda olsaydı, bu qədər ölənləriniz rəhmət, bu yaşa qədər qalmazdım. Cəmiyyətimiz üçün deyəndə mənim babalarım da elə bu yaşlarda evləniblər. Aşıq Rəskərin oğlu aşıq qalıb. Onlar da 40 yaşdan sonra evləniblər. Peşman deyiləm. Çox adam mənə çox deyirdilər ki, peşman olacaqsınız. Bəlkə gələcəkdə ola bilər peşman olacaq, amma yox. Ki, gec evlənməyə peşman deyiləm. Adətən deyirlər ki, tez evlənsəydim, indi övladım daha böyük olardı. Bilirsiniz, elə insanlar çox vaxtı şeyin fərqinə, bugünkü günün, anın yaşamağın fərqinə varmayan insanlar elə deyirlər ki, bitər bu uşağıza yekəldib bir görəv kimi bilirlər də. Amma əsas onun gözəlliyi o prosesdədir, uşağın o kiçikliyi, o yavaş-yavaş mərhələlər, onları yaşamaqdadır məsələ. Yəni, bir var, gələcək onsuz da gələcək bilmirik, gələcəkdə nə var da yox, keçmişdəki keçmişdə qalıb, bugünü də yaşamaq lazımdır. Ona görə əsas anı yaşamaq da bilmək lazımdır. O məsələlərdə mən çox da cəmiyyətin fikrini o qədər önəmsəmirəm. Mən öz düşüncələrim, öz fikrim belədirsə, belə deyəcəklər ki, mən deyənlər o sənin tayların nəvəsi var, var da, nə olsun. Ata olmaq sizi hansı formada dəyişdi? Həssas elədi biraz, daha məsuliyyətli, elədi, həyata daha çox sevdirdi. Bəzən gənc xanımlar öz sevgisini statuslarda bildirir və yaxud da şərhlərdə bildirir. Evdə buna görə narazılıq olmur ki? Yox. Heç bir qısqanclıq olmur. Yox. Hamıya maraqlı olan bir sualı verəcəm indi. Adətən subay olanda duet ortağı fərqi yoxdur. Həm xanım, həm bəy üçün yaraşdırmalar edirlər. Evli olanda indi biraz sakitləşir bu mövzular, amma bu vaxtda istər-istəməz sizin səfərləriniz olur başqa ölkələrə və yaxud da ölkə daxilində. Onunla bağlı bəs evdə hər hansı bir qısqanclıq olmur ki? Yox, şükür oldu, hər şey yaxşı qaydasındadır. Elə problem yaşamır. Aşıq Ələsgərin müxənnəsinə yazılmış bir mahnınız vardı. Belə bir fikir demişdiniz ki, yaş ötdükcə bu sənət adamı özünə çəkir. O mahnını ərsəyə gətirdiniz? Hə, ərsəyə gətirmişəm, amma yayımlamamışıq. Onun çəkilişi keçən yay olmuşdu. Amma biraz bəzi montaj işləri zət qalmışdı. Həm də digər keçən il dedim də o qədər də işlə məşğul olmadıq. Bu yay paylaşım olacaq onun hazırda. Səs yazmasını istəyirəm yenidən bəlkə elədim, amma elə də o şəkildə də pis deyil. Aşıqlardan necə reaksiya gözləyirsiniz? Tənqid mən bir dəfə sizcə? yoxladım, o Dağlar mahnısı da aşıq musikası tərzindədir. Düşündüm ki, göstərdim, əmin də aşıq musikasından yaxşı bələddir, düzdür, aşıq, tam aşıq kimi fəaliyyət göstərməsən musiqiçi olub uzun illər. Gördüm, bəyəndilər. İnsanlar da bəyəndi, bir mənfi rəy bir şey eşitmədim, ardınca bunu da ifa elədim. Orası var ki, tam birisi aşıq deyiləm, belə deyək də. Amma hərdən bir müraciət eləsəm, öz tərzimdə onu oxumaq bacarıramsa, bir negativ bir şey eşitməmişəm. Bəlkə də üzümə demirlər, kimsəsi deyil, amma mən eşitməmişəm. Təriflər eşitmişəm. Ustad Aşıq Ələsgərin kötücəsisiz. Artıq hamı məlumatlıdır bundan bağlı. Göyçə mahalının Ağkilsə kəndində dünyaya gəlmisiniz. Göyçə ilə bağlı düşünəndə hələ də burnunuzun ucunu göynədən elə bir anı xatırlayırsınız? Bu barədə bir veriliş oldu bu yaxınlarda. Orada mənim həssas məqamıma düşdü, mənə bir qəhər oldu. Nəsə düşünməzdim ki, elə bir emosiyalar yaşayan mən. Çox xatirələr var inşallah, bəlkə də yox, ümid eləyirəm ki, oranı görmək bizə qismət olacaqdır.
gedib görə biləcəyik. Çoxdur, xatirələr çoxdur. Əlbəttə, uşaqlıq xatirələri insanın ən gözəl xatirələridir. Ora indi mənim gözümdə o qədər rəngli görsənir ki, yenə də uşaqlıq xatirələr sirindir, amma gedib görmək, hə, o an bir tarix anı olar mənim üçün də yenidən gedib oranı görmək. Siz məktəbi Göygöldə Hə, birinci sinifdə, yox, getmişdim. Birinci sinifdə orada getmişəm. Onda xatırlayırsınız xeyli. Xatırlayıram, mən kəndimizin içini düşüb hər yerini gəzə bilərəm. Yaxşı yadımdadır, çox yaxşı yadımdadır. Ən çox yadımda qalan göbələk yığmağa gedirdik. Orada çox böyük göbələklər olurdu. Yağıntılı olan yaz vaxtı. Elə göbələk burada mən rast gəlməmişəm. Sonra bəzi bitkilər var idi ki, burada yoxdur. Keçməmə deyirdilər, çoyuq deyirdilər. Nə bilim, yadıma düşməyir bitkilər var ki, onları burada rast gəlməmişəm. Sonra Süsən çayı Kəlbəcərdən gəlirdi, gedirdi ora çimməyə. O çaya getmək çox yadımdadır. Bir də ən kiçik yaşımda olan bir epizod var. Həmişə yadıma düşür ki, adam yeni özünü dərk etməyə başlayır, nə həyat yadda qalır. Səhər-səhər ot biçinə gedirdilər kişilər, o biçini eləməyə. İnsanlar yəni çox çalışqan idi orada. İşləmək elə idi ki, saat elə hava bir balaca gün işığı çıxan kimi hamı gedirdi işləməyə. Ot biçinə gedirdilər. Mən də saat 5-dən dururdum ki, mən də gedəcəm. Hə, o yadımdadır ki, həmin vaxtı səhər-səhər inəklər gəlir ağızdan, belə havada soyuq olur da buğu çıxır necə. O maşınlar gəlir, gedilir maşının üstündə özdə qazəli üçün zaten üstündə gedirdik. Yırğalan, amma o qədər xoş gəlirdi mənim üçün ki, yox mən də gedəcəm. Qardaşlarım məndən böyüdü, onlar yatırdılar, getmirdilər, amma mən dava salırdım ki, mən də getməliyəm. Çox təşəkkür edirəm sizə. Sağ olun, sağ olun. Suallarımı cavablandırdığınıza görə. Sonda nə yenilikləriniz var qısaca? Onu da eşidək. Qısaca yeniliklər deyirəm də nə vaxtdan bir 10 dənə mahnım var ki, saxlamışdım. Artıq səs stillərim ürəyim istəyən kimi ifa edə bilirəm. Qaydasına düşüb, elə gələn həftədən ardıcıl hər həftə yeni mahnıla çalışım. Hər həftə olmasa da, amma ayda 2-3 dənə paylaşım eləyim belə. Çox sağ olun, təşəkkür edirəm. Suallar çox gözəl idi. Biz təşəkkür edirik, çox sağ olun. Sizə də layihənizdə uğurlar arzulayıram. Təşəkkürlər, sağ olun. Sağ olun, sağ olun.